6 İnzibati rayonunun ərazisində yerləşən və Cənubi Qafqazın ən böyük milli parkı Şahdağ Milli Parkı. Nadir və nəsli kəsilmək təhlükəsində olan növlərin tarixən məskunlaşdıqları ərazilərdə çoxaldılması üzrə layihə bu milli parkda uğurla həyata keçirilir. 2019-cu ildə ölkəmizə Belçika, Fransa və Almaniyadan Avropa zobrları gətirilib. Onlar gətirilərkən onların sayı 36 idi. 2019-dan günümüzədək onların sayı artaraq 45-ə çatıb. Son 15 gündə bu zobrlar 4 yeni bala dünyaya gətiriblər. Zuburların saxlanılması və təbiətə adaptasiyası işin ən əsas tərəfidir. Bu proses xüsusi mütəxəssislər tərəfindən həyata keçirilir. Zuburlar gün ərzində 2 dəfə yemlənir. Həmən yemlənmə zootexniklərin rəyə əsasında hazırlanmış xüsusi rasyon əsasında verilir. Zuburlara quru ot preslərindən yemlənmə var. Ondan sonra şirəli yemlər və sənaye istehsalı olan digər yemlərdən istifadə olunur. Nəcib marallar da tarixən yaşadığı ərazilərə qaytarılır. 2019-cu ildə Şahdağ Milli Parkına 4 nəcib maral gətirilib. Hazırda onların sayı artaraq 7-yə çatıb. Marallar xüsusi ayrılmış yerdə adaptasiya dövrü keçdikdən sonra tam sərbəst şəkildə vəhşi təbiətə buraxılacaq. Bezoar keçiləri, muflonun, elə Qafqaz maralının özünün, ceyranın reintroduksiyası da məhz belə mərhələləri olacaq. Həmçinin zubrunda uzun müddətli, yəni belə deyərdim, layihələrdir bunlar. Bildiyiniz kimi bu növlərin əksəriyyəti ceyrandır, Qafqaz maralıdır, elə zubrun özü də, yəni bezoar keçisi, muflon, bunlar hər biri Azərbaycan Respublikasının qırmızı kitabına daxil olan növlərdirlər. Reintroduksiya layihəsi ölkənin müxtəlif ərazilərində də davam etdiriləcək.